Oo, salam Akif müəllim. Salam Vüsal bəy, hoş gəlmisiniz. Hoş Necəsiz, gəlmisiniz, necəsiz, nə təşəkkür. var nə Buyurun, yox? keçin. Buyurun, buyurun, hoş gəlmisiniz. Keçin. Gözəl. Gözəl gününüz olsun, təşəkkürlər. Maşallah, divarlar hamısı abliçovkalanıb. Bura nədir bizdə? Yəqin mühafizəçi ev olar. Hə, mühafizəçi evidir, əldamı da aşağıda. Burada generatorımız da var. Bu, Bəli. Şeydir, işıqlar sönüb eləsə, avtomatik qoşulur. Gözəl. Generatör bir dənəsi açılmalı. Işığı yandırır bir saniye. Bəli. Generatör, təzə generatördür. Ev, darvaza da, qarajlar da, hamısı avtomatik pultla açılır. Akif bəy, orada neçə maşın yerləşir? İki dənə maşın yerləşir və hər biri ayrı-ayrı deməli. Oranı indi açıb baxa bilərik. Təəssüflər olsun ki, yanında pultu götürməmişsiniz. Problem deyil. İnşallah gələn səfər. Gözəl. Yuxarıda da bu basketbol, futbol nə oynasın, setkalarla yaxşı rahatdır ki, Bəli. Top getməsin, qaçmasın. Bağımız 2002-ci ildə deməli almışıq, inşa etmişik. Bəli. Yəni burada ağaclardan da özünüz görəcəksiniz ki, qocaman ağaclardır hamısı. Buyurun, gəlin. Xoş gəlmisiniz. Ay maşallah. Bu bizim bağımızdır. Yəni bu burdan da görünür ki, biz ayırmışıq bu hissəni ki, rahatçılıqla, mühafizə ilə yəni kontakt olmasa. Əla, əla. Yaşıllıqdır. Müxtəlif ağaclarımız var. Meyvə ağaclarımız da var, dekorativ ağaclar da var burada. Nə kimi meyvə ağacları var? Əncir var, limon var, sonra xurma ağacı var, armud var. Ben yakından göstereyim. Ay maşallah. Böyle böyle. Güzel. Yani ihtiyaç olduk da şimdi iki ilden bir meşe torpağını veririm bura ki hediyetler torpaq yorulmasın. Güzel. Yani bir maşın getirecek gönderirler. Dostlarımız toplu maşallah. Burada görürüm pomidor da içmişsiniz. Heç oradan mən onu demirəm də, o belə sezonlu bir. Aydın. Qaydaq əsas yola. Güllər əslində, bunlar hamısı güllərdir. Şeydir, indi biraz sezonuna baxır, vaxtına baxır ki, çox açılanda çox gözəl olur güllər. Akif bəy, bu həyətin eni nə qədər olar? Belə deyək də, indi dəqiq yadımda qalmayıb, amma ümumiyyətlə 18 sotdur bu ərazimiz, sahəmiz 18. Gözəl. Orada qarajın arxasında deməli bizim masterskoy deyək, belə deyək. Bəli. Təsərrüfat otağımızdır. Lazım olanda nəsə bağdır da, indi əhtiyacları yerləşdirmək ola bilər. Mən keçək oradan göstərdim sizə, istəyirsiniz. Həyətin başından. Mən bütün xoşlayıram ki, yəni bütün alətlər olsun. Burada belə bir kiçik yerimizdir. Gözəl. Polkalar da bu yığılıb, əsaslı hamısı, nəsə lazım olanda bir yığılıb qoyulub. Əlbəttə ki, əlbəttə. Bəs necə? Yani, motora qədər qoymuşam ki, daş yolmaq falan nəsə bir. Çox gözəl. Daş yolmaq deyirəm. Nərdivandır. Hər şeydə bütün instrumentləri qoy, burada nəsə yarat. Bəli. Gözəl. Ehtiyacdan da nə olsa həmişə saxlayırıq da indi burada kimə qismət olarsa. Əla, əla. İstədiyi kimi artıra bilər, düzələ bilər. Evi də görürsüz də, yəni çəpərdən xeyli aralıdır, ağaclar qoyulubdur, yəni buradan. Bəli. Bu evdir, bu hələ bu bizim. Bu nədir bizdə? Mətbəx, yay mətbəximizdə belə deyək. Maraqlıdır. Hə, bunu da bu özünüz də görürsüz ki, yəni burada havalanması. Bəli. Nə var? Düzü podval işləmir, o işlətmir elə belə. Nədir bu yay mətbəxinə yaxından baxaq? Kürsüsüdür. Bax bu deməli yay mətbəxidir. Tam şəraitidir, yəni parket kimi yığılıbdır. Keçin baxın, istəyirsiniz baxın. Yəni burada. Özdə geri gəlmişkən onu da deyim ki, bu kameradır. Yəni dörd bir tərəf, küçə, həyət, bütün hamısı kamerindən izlənilir. Bəli. İki dənə Wi-Fi var burada. Yəni bunlar hamısı kamerindən bütün kənardan istənilən ev sahibi izləyə bilər.
filtreli su qoyulubdur. Yəni ki orada o da şərtdir də, yəni bir bəli, ki. Bəli. Hamısı ərsə gəlməsi belə belə deyil. Burada da belə sanitar qovşaq, çimir çıxmaq üçün, yaxalanmaq üçün həm sanitar qovşaq, həm duşlu. Sonra bu hovuzdur. Gözəl hovuzu var, bəli. Filtrlidir. Ön tərəfdən biraz aşağıdır, getdikcə dərinləşir. Hı-hı. İşıqları yanır gecə, təbii ki. Çox suyu ildə bir dəfə dəyişirəm. Yəni deməli başlayanda motorxanası burdadır. Motorxana da burdadır. Yəni filtrizadır hamısı yerində. Orada da burada? Su çənidir, ehtiyat su çənidir. O sirkulyasiya deyil burada. Oranı da göstərək. Yəni bu su çənidir. Əla. Formada. Gözəl. Uşaqlar üçün yerlənir. Uşaqların adıyla özümüz də yerlənirik. Uşaqlar olmayanda biz yerlənirik. Lazımdır, lazımdır. Bu da turnikdir. Özü də perimetr boyu yoluq ağaclardan əkilib. Çəpər özü də ki, o yüz, bu yüz, Sol bəy, yəni daşından hörülübdür çəpərimiz. Yəni bu bir tərəfdən gözəl, o tərəfdən kubik deyil. Yəni oradan da su ağlanıb, rənglənib, hamısı gözəl, gözəl. İşıqlar çəkilib, oradan da işıqlanır. Əla. Yəni ki, bu sadəcə o, bəzən görürsünüz ki, evin içində deyirlər, sövqa. Bəli, bəli, bəli. Hər iki tərəfdən olmaqdır. Kamera sistemini görürəm. Bu da kamerası var, bəli, işıqlanma, bütün perimetr üzrə işıqlanma var. Bu qatı oldu. Ev görürsünüz ki, nə qədər aralıdır çəpərdən. Qəşəng. Yəni, buradan da hündür, yəni, örtülüdür, yəni, qonşularla. Bəli. Bizim qayıqda da, yəni, bağlılığımız var. Bu ehtiyat pinlərdir, bandı, damı üçün. Yəni görürsünüz ki, hər şey əsaslı dəmir olunur ki. Bəli. Yəni, arxitektor bura çizgisinin layihəsindir. Bura monolit evdir, də? Bəli, bəli, monolit evdir. Burada da yəni bizim drenaj qoymuşuq. Drenaj nədir? Yəni su yığılır. Bəli. Sonra motoruna çəkilir, əgər ehtiyac olarsa. Görürsünüzmü? Yəni ki, bax, neçə dərinliyinə ki, ev nəmişlik zat çəkib eləməsin. Aydındır. Yəni, drenaj olmadır. Bu bizim toyuq binimiz idi. Yəni, toyuq saxlamırıq da. İndi yox. Yoxdur da, indi o vaxtı seyrəmişdik. İndi də. Burada da tərəvəz əkilib. Tərəvəz indi, belə deyək, gələyindir. Yəni. Davam eləyək Akif bəy. Deməli mətbəxin balkonudur. Mətbəxdən buradan balkon var. Bəli. Mətbəxdən çölə çıxış da var buradan. Sonra orada da mangal. Yaşıldığımız yerdir. Bəli. Mangalın qaz var burada. Gözəl. Ehtiyac varsa qazla qızdırmaq eləmək bütün əhdazlar. Odun normal çönə deyir, saxlayır. Əla. Reyva İşıqlanma da həyətin işıqlanması bütün perimetr üzrə baxın, yəni gecə işıqları var. Bəli. Həm projektorlar var, həm də işıqlanmaq bilənci. İki ev rejimdə işləyir də, yəni azaltmaq da olar, hamısını da yandırmaq olar. Bəli. Bura da geniş bir yerdir, uşaqlar tenis, badminton oynaya bilərlər istəsələr. Gözəl. Hər otağın da balkonu var, özünün şəxsi balkonu, hər otaqdan çıxış var balkonu. Bəli. Burada iki terasamız var, biri bu mərtəbəyə aiddir. Bu birinci mərtəbənin terasasıdır, yəni istirahat zonası gedir. İstirahat zonası üçün biz burada deyək, durur, istirahat edirik. Burada, misal üçün, masadırsa, burada isə
Və bu Santa Barbara kinosu yadına düşdü. Bəli, yəni Santa Barbara'ya oxşayan bir şeydir. Hamısı da əsaslı tikilib təmir olunubdur. Bir dənə də oynayan belə deyəsək kafel metlax yoxdur, yəni hamısı kumbanın Evdən dəniz görsənər. İkinci mərtəbədən bəli dənizimiz görsənər. Bura hündür yer. Bu birinci mərtəbədir. İkinci mərtəbədən dənizimizi görsənər. Bəli, bəli, bəli. Sağ olun, xoş gəlmişsiniz. Gəlinlə tanış olduq. Bura bizdə deməli, İrən kimi solda qarderob. Bəli, qarderobdur. Yəni yuxarı çox belə deyək, genişdir. Bəli. Bu mistiklə belə. Bəli. Şey qapılarımız iki tay açılır, ikisi də açılır. Yəni daxil olmaq istəsəniz, nəsə geniş bəli. Bir əşya keçirmək lazım olsa. Burada da iyi qapılar açılır. Buyurun, gəlin. Deməli, istirahat otağımızdır. Geniş zaldır, böyük zaldır. Qonaq otağı. Qonaq otağı, deyək ki, belə. Bəli. Buyurun, baxın. Yəni, kondisioneri, istilik sistemləri, atapleniya. Gözəl. Yay, qış. Burada, rahat şəkildə dincəlmək olur. Birinci mərtəbəmizdə daha bir yataq otağımız var. Bir dənə yataq otağı burdadır. Bu birinci yataq otağıdır. Bu birinci yataq otağı. Birinci mərtəbənin birinci yataq otağı. Birinci yataq otağıdır. Balkonda özünün ayrıca balkonu var. Balkonun həyətə çıxışı. Bəli. Gözəl. Mətbəx, bu ekranda deməli mətbəxdə var. Deməli, bu da mətbəximizdir. Burada mətbəxdir. Buranın da deməli hər iki tərəfə balkonu var. O tərəfdən də, bu tərəfdən də balkonu var. Hətta deyəlim üç tərəfə. Burada da var. Çəhədə çıxışdır. Deməli, deyəlim ki, çıxışdır. Setkası da var, hər bir şey istəyəndə. Bəli. Yəni, buradan həyətə çıxışımız da var. Mangal tərəfə elə bir ki, lazım o yaxın olsun deyə. Bəli. Bu formada çıxışımız da var. Belə deyək də, hanımlar üçün şərait yaratmışaq ki. Bəli, bəli, paltar sərməyə. Paltardır, ya da burda ki, nəsə bir. Bəli. Qan insan yeri nə bilir, yəni ki, hər bir şey yerindədir. Gözəl. Deməli, otaq içində sistem var, hamısı öz yerində. Burada deməli sanitar qovşağıdır. İki dənə sanitar qovşağımız var. Biri həm biraz geniş, həm duş kabindir. Belə bir yerdir. Bəli. Bundan başqa deməli bir dənə də o, yəni, sanitar qovşağının paralel yanındadır. Qeyd edəcəyim kimi, bayaq onu bilmən həyət edirəm, yoxsa yox. Ehtiyat su çənimiz də var, yəni burada daimi suyumuz da var, yəni su kəsilmək məsələsi yoxdur. Gözəl. Qalxıq ikinci mərtəbə. Geniş pilləkəndi. Bəli. Özədəki bu mahansı dekorla işlənmişdir, yəni bunlar mahansı. Bax, burada iki dənə, deməli, qalxan kimi iki dənə yataq otağıdır. Yəni də hər otaqda kondisioneri, pəncərələri, terasaya çıxış. Baxa bilərsiniz buradan. Dəniz görsünüz mü? Bəli, bəli, görsənir. Dənizimiz belə görsənir. Gözəl. Bu formada. İkinci. Bu ikinci yataq otağı. Buyurun, buyurun. Ha, burada ikinci yataq otağıdır. O uşaqlar üçün ödəmişdir. Şves, isteyen, kazaf, hamsın. Qəşəng. Bu da kondisioneri, pəncərəsi. Yani, mansardın belə patologları maraqlıdır. Rəngli. Maraqlı olsun uşaqlar üçün. Rəng və rəng eləmişdir. Bəli.
Dağlar bizim həyatımızdır da, yəni uşaqlar. Elədir. Bu etajda ümumiyyətlə 4 dənə yataq otağı var. Mən sizə indi hazırda ikini göstərə biləcəm. Bu üçüncüsüdür. O birisinin açarı təəssüflər olsun ki. Hə, bir otağın açarı üstünüzə yoxdur. Hə, təəssüflər olsun ki, yoxdur. Amma eyni otaqlardır, eyni belə deyək də ölçülərdir. Hə, buradan da dediyim kimi hər otaqdan balkon var, balkon çölə çıxış. Gözəl. Hə, gözəl gününüz olsun, təşəkkür. Bütün pəncərələrdə setka var, yəni ki, bunlar qoyulub ki, belə deyək, tam rahatçılıq üçün də yəni şərait. Bəli. Bu formada. Hündürlüyün də özünü görürsünüz də, Hüsal bəy. Bəli, hündürdür. Söz, hətta birinci bütün etajlarda, indi zirzəmiyə də baxacaqsınız. Arası bir 3.40-3.60 var. Rahat, rahat var, bəli, rahat var. Deməli, bağlı olan otaq budur. Bağlı olan təsvirlər olsun ki, üzvürlə hesabı ilə. Eyni ölçülərdir. Deyim ki, bəli. Eyni ölçüdə olan otaqlardır. Burada da bir sanitar otaqdır. Maşallah genişdir. Hə, genişdir. Cakuzidir. Yəni ki, özü belə deyək də keyfiyyətsindən deyək. Yəni, hamısı yaxşıdır. Yəni, burada. Şeylər, yəni, bahalı materiallardan istifadə olunubdur. Bəli. Buradan terasiya da çıxışımız var. Terasiya da çıxışımız göstərək var. Göstərək izləyicilərimizə. Hə, buyurun, baxın. Ay, maşallah, genişdir. Genişdir, qəşəngdir, dənizə çıxışı. Bəli. Ərazi olaraq elit ərazidir. Ya, ərazi çox havası çox gözəldir, Hüsal bəy. Çox gözəl havası var burada. Bəli. Yəni, indi burada şəhərə doğru gedəndə özünüz onun fərqini hiss ki, hava çox gözəldir. İndi isə şöyə bizim zirzəmimiz də var. Zirzəmimizdə bəli, bəli. Bəli, zirzəmini də göstərək. Göstərdik etajın arasında da bir atapik sinir sistemi bulunmuşdur. Yəni burada yəni bütün otaqlarda eyni bir istilik sistemi, istilik yaransın, eyni temperatur yaransın. Yəni bəli. Sadəcə otaqlar yox, eyni zamanda dəhlizlərdə fərqli olan burada. Hətta zirzəminin özündə belə atapikamız qurulubdur. Atapik sinir sistemi qurulub. Avtomat vardır ondan sonra. Görürsünüz ki, zirzəmi, adı zirzəmi, amma kifayət qədər hündür, geniş, böyük. Ev əşyaları yığmışıq bura, özür istəyirəm, daha indi biraz töküntünü görsənə bilər. Bağırdı gəl. Burada da, deməli, yerlərimiz var. Burada bir əlavə bir bəli. Zirzəminin bir hissəsidir, bir otaqdır. Bəli. Sonra burada da var zirzəminin bir otaqdan. Bunu da çəkə bilərsiniz. Bəli. Yəni, kifayət qədər böyük, geniş, rahat. Yəni, burada bağlanıb, bağlanıb, olur. Baxlar da var. Bəli, genişdir, çox genişdir. Genişdir. Burası da var. Əla. Özü fikir verdinizsə, qonşularla da yəni ki, birbaşa belə bir narahatçılığınız yoxdur, yəni görüntü, baxıntı. Yəni ağaclar o qədər hündürdür ki, yəni maneçilik törətmir, yəni bu çox rahatçılıqla burada dincəlir. Açıq bəy, buranın kommunal xidmətləri haqqında bir məlumat verərdiniz. Nədir? İşlətməkdən asılıdır da, Hüsal bəy. Yəni, qazı, su, işığı, sayğacları var. Sayğacdır, adı sayğacdır. Var da. Bəli, təbii ki, kartlandır, sayğacdır ondan sonra. Qazımız kartlandır, suyu da ki, belə deyək də, hesab gəlir, ödəyirik formada. Aydındır. Kanalizasiya necə var? Kanalizasiya sistemimiz var. Var. Kanalizasiya. Yəni, şampo deyirlər? Yox, şampo olmalı, amma belə deyək də çox fundamentalidir də, yəni, narahatçılığımız yoxdur. Bildim. Arda quraşdırılır? Kənarda da olur.
kənarı. Yolda. Bəli, yoldan çəkilir. Yoldan, başa düşdüm. Yəni, hər şey düşünülür, sistemli şəkildə, arxitektor tərəfindən layihə hazırlanılır və inşa olunubdur. Yəni, belə deyək də, bəzən görürsünüz ki, evi tikir birinci fundamentini, sonra fikrin dəyişir, başqa cür tikir, döndərir, başqa cür. Yəni, bu bina elə tikilmir. Nə cür ki, layihəsi tərtib olunub, layihə uyğunda, fortuskasına qədər, nəfəsli fəhər pəncərəsinə qədər hamısı inşa olunubdur. Yəni, bəli. Peredelka deyil. Bildim. Ki, bəzi ev binalarda peredelka elindən gedişat dəyişir, fikrin dəyişir. Burada helə olmuyordu. Yəni ona görə hamısı əvvəlcədə nəzərdə tutulmuş qaydada işlənilir. Sənədi haqqında da məlumat verərdiniz? Sənədi tam qaydasındadır. Kupçamız var, yəni texniki pasportumuz var. Yəni hamısı öz qaydasında sənəddə. Bəli. Açı bəy, qiymət haqqında da məlumat verərdiniz? Üsal bəy, qiyməti belə deyim ki, tam səmimi olaraq, 2 il bundan qabaq biz planı 700 minə çıxartmışdıq. Bəli. Sonra fikrimiz dəyişdi, yəni satası olmadı və indi yenə də məsələ aktuallığını tapıb, yəni satmaq qərarına gəlmişik. Ona görə bugün o qiymət, yəni 2 il bundan qabaq əgər belə deyək ki, o real bir qiymət idisə, əmlak bazarına baxaraq, reallara baxaraq 520 minlə başlamaq istəyirik. 520 min? 520 min. Manatla. Heç nə açmayalım. Oldu. Oldu. Təşəkkür edirəm ki, məni dəvət elədiniz. Xoşdur. Hə, inşallah Allah müştərisini yetirər. Amin, amin. İnşallah Allah satana da, alana da xeyir versin inşallah. Təşəkkür edirəm. Oldu, mən təşəkkür edirəm. Sağ olun. Sağ olun.